Lokal antiterror tədbirləri zamanı şəhid olan Hüseyn Novruzadənin bugün doğum günüdür. Onun doğum gününü qeyd etmək üçün dəfn olunduğu 2-ci fəxri xiyabana ailə üzvləri, döyüş yoldaşları gəliblər. Onlar Hüseynin şücayətli döyüş yolundan danışıblar. Bugün 20 yaşı tamam olan Hüseyn döyüş yoluna Laçından başlayıb. Düşmənin minamiot ateşinə tuş gələrək Ağdam rayonunda şəhid olub. O, həqiqi hərbi xidmətin bitməsinə 10 gün qalmış şəhadətə qovuşub. 20 yaş tamam olur. Hüseyin çok ağlı, çok terbiyeli oğlanıydı. Ağdamın Sırxavənd kəsəbəsində minimiyot zərbəsi qəlpəsi nəticəsində şəhadətə ucalmışdı. Biz kardeşimizle həmişə fəxr eləmişik. Məqamı ucu olsun. Ailəsinə, yaxınlarına, valideynlərinə səbir diliyirəm. Çok terbiyeli, çok nümunəvi əskərlərimizdən biri olub. Allah bütün cəmi şəhidlərimizə rəhmət eləsin.